Herkese salam, Triginta Septem kanalında Kratos'un sıfatına bakın. Deyəsən biraz daha yüngülləşibdir sıfat, daha az əsəbidir. Triginta Septem kanalında God of War seriyasına bakırsınız. Kratos, Atrey, Septem, üçümüz bir yerdə maceraya devam edirik. Introdan gördünüz, oyun seriyasının sponsoru Kral Games. Oyunlar alabileceğiniz PlayStation için, hətta təkcə PlayStation için de deyil, amma əsasən PlayStation için. Oyun alabileceğiniz çok mühteşem bir servis. Brat deyir, qılınçları nələ pişirmeye yoxlamsan heç? Yox deyir, ətin dadını pozur. Nəyə görə? Qana görə. Nəyə görə? Deyir, qana görə. Hə deyir, doğru başa düşdüm. Uy da nə boydadır, ala buna bax. Vay amıq, bunun gözünü sürə bilərik. Bu nədir? Lungbaka. İllər öncə tutmuşdum onu. Odin üçün. Hə. Deyir, yaradıcılığımla deyə gözünə girmək istəyirdim Odin'in. İşte, işə girdi mi? İşə başladım. İşə yaradı. Nəsə dedi, cavab verdi, yadımdan çıxdı. Oha, indi bunun belini təmizləyəcəyik. Yaxşı, belini təmizləyək. Zincirin yükü Lungbakr'ı qurtar. Balina deyək də buna. Lungbakr nədir? Lungbakr. Lungbakr, Lungbakr. Bu yaratıq. Həbs eləmsən. Eynən deyir. Niyə ki? Gənc idim, saf idim. Və deyir, onu da bilmirdim. Acını, illərlə adamı acıdan başqa mahkumluğunda nəysə, başım. Mahkum qalmağın çətinliklərini gördüm imir axı ağacda. Yadınızda o gün onu ağacda bağlamışdı. Ona görə deyir, onu da bilmirdim. Hiss elə, başa düşməmişdim. İllərlə tək qalmağın, mahkum olmağın acısını. No, hamının ikinci şansa haqqı var. Bu da Mimir'in ikinci şansıdır, bizlə olsa belə. Yani bizim köməkliyimizlə olsa belə yani. Şu belə. Sağlıq artışı. Bunlar niyə? Bunlar aradan çıxıb burada, mənə maraqlıdır. Bunlar bu belində illərlə belə donmuş halda qalmışdılar, yoxsa nə? Yoxsa biz gəldik deyə yarandılar. Onu da partlat, qəşək, skriyafa. Skriyafa. Yəni buradan ara çıxırıq, gözdə yol bilirəm orada, amma... Aha, o tərəfə getmək üçün o tərəf kır vurmalıyıq. Başa düşdüm. Yorum buradan görə bilərik bunu. Yox, imin oradan keçməliyik. Dedim, xaltır eləyim, bəlkə oradan keçid eləmədən düyməni basıb bağlamaq olur. Neyse, birinci bura gedək. Aha, bura nah getdik. Çünki bura lazımdır. Birinci burad. Aa, kəsirik. Qəşək! Tabii ya, yüzgəçləri də zincirləmişdik. Acab. Qıra bilərsən onu da deyir. Ona bax, balıq ağıllı balıqdır. Başa düşdü ki, kömək eləmək istəyirik. Üzgəcin birini qaldırdı ki, bunu da aç. Yavaş, yavaş, sakin. Yox edilən Lingerbark bağları. Aha. Kratos çox maraqlı, çox dərin bir fikir söylədi. Dedi, azad el, deyir, acı çəkir. Uşaq dedi Atreya, deyir, azad eləyirik də, Mimir deyir. Deyir, amma sən başa düşürsən də, həmişə zincirli qalacaq. Həm məcazi mənada, həm mənəvi, yəni həm əsas birbaşa mənasında, həm də ki mənəvi. Birbaşa o mənadadır ki, bu qollarındakı şeyi bilmirəm, çıxardacaq ya yox, bəlkə o mənada deyir. Amma mənəvi odur ki, o zincirləşsə, yəni zincirdən azad olsa belə, o qorxu onda qalacaq həmişə. Mimir onu demək istəyirdi. Daha doğrusu Kratos, Mimir nereden çıxdı? Deyəm, bu tərəfə gedə bilmir, bu tərəfə böyle başa düşürəm ki, üzüb getməliyə. Düzdür mü? Üzüb getməliyik. Ya yox, ya buradan arası gedə bilərik.
Yox, davam edirik. Yüzməyə ehtiyac yoxdur. Amıqlarla dalaşacaq prosto. Qarqda binə bunları tutun mən, nifrət edirəm bunlara. Bu get, oh! Yaxşı oldu ha deyim sizə. Bu sağlıq artışı. Bu da belə. Pox kimi çırptıq bunları. Deməli buradan yuxarı gediş var. Mən əsəbləşdim elə qardaşım. Deyir mən hələ də əsarətin bağlarını özümdə hiss edirəm, izlərini özümdə hiss edirəm. Axı vaxtilə tanrılar özündən asılsız hala salmışdılar Kratosu. Xüsusilə də səhv eləmirəmsə, savaş tanrısı nə idi əvvəlki? Ares, Ares. Aresin köləsi olub Kratos vaxtilə. Yəni onsuz Zevsin oğludur. Və deyir mən heç kimin başına gəlməsini istəmərəm. Ona görə əsəbləşib mimirə biraz. No olan şeydir. Bu da hekayə. Nə yazırmış deyir. Deməli uşaqlar açıram. Kaynaq çıxarımına ilişkin. Çıxarımına ilişkin. Nəysə bilmirəm uşaqlar, sizə səs oxuyarsınız. Bilmirəm nə söhbətdir. Lazım olan şeylər onsuz da mimir danışar mənə əsas. Deməli, o tərəfə getmək. Pisyon başa düşdüm. Bu belə. O tərəfdə maraqlı şey var, ona etsa parıldayır. Sandıqdır deyəsən. Üzgəcin üstüdür. Ya başının üstüdür. Təbii ki, təbii ki. Bunu təzə öyrənmişik. Aha. Zərbə almağı nəzərdə tutmurdum. Ayda! Xoşlamıram da belə kiçik sahələrdə dalaşmağı. Di get! Amıq. Aha, nətər tutmadı. Götürdü tutmadı prosto, bu da belə. Piso? Niyə ona həbs elədin, həbs elədin? Yaxşı yağ deposuydu. Odinin fənərləri üçün. Yağ mı? Fənərlər üçün. Whatever loathing toward me, it's nothing to what I've said to myself. Nəsə deyir mənə əsəb ola bilərsən, nəsə belə bir şey tərzdə bir şey dedi, amma mənim özümə qarşı olan əsəbdən böyük ola bilməz. Yəni mən özüm-özümə pis oluram elədiyim hərəkətə görə. Bil ki, bunu həbs eləyib ki, öldürüb sonra yağını götürsünlər. Axı vaxtı ilə neft var, yəni neftdən əvvəl balinalardan alırdılar yağı fənərlər üçün. Ona görə balina tutan gəmlər falan var idi həmişə yadınızdadırsa. Ümumiyyətlə bilirsiniz o söhbətləri. Bu nədir? Aç. Qaldırsın. Yüzgəc. Bilirəm. Sadəcə quyruq qaldı deyir. Aha, öpürəm sən balıq. Aha, orada bir dənə quş var, görürsünüz Odinin şeyi. Quyruğu. Orada nəsə sandıq var. Bunu aça bilirik. Yuva bir növ cihazı bağlayırdı. Buranı açdıq, qəşək, sürətli keçidimiz əldə oldu bura. Day hər yer qurmayacaq. Buradan partlatmağa nəsə lazımdır. Oradan çıxmışıq, mən o tərəfə getmək istəyirəm, o tərəfə necə gedirlər? Bir dənə baxım. Bir dənə yoxlayım, görüm yəni. Amma oyunun 10 dəqiqəsi keçib, indi yadıma düşür ki, bu bölümdə nə eləyəcək onu deməmişəm. Bu bölümdə balığı xilas eləyirik. Balinan daha doğrusu. Aha, o tərəfə keçməyin yolu necədir bəs? Quyruq oradır. Hə, bu bölümdə balinanı xilas eləyirik. Bir də ki, orada məbəd var, onu söndürürük. Vaxtımız da qalsa, Dürinin yanına gələrik. Dürindir, ya nədir o xiyarın adı? Dürindir, nə? Dubaydı, nədir? Aha, oradan ora tullanmaq. Aha, başa düşdüm, aşağı düşməliyik. Hər halda aşağı düşməliyik. Gözə, Kratos, gözə. Burada heç sən görmürsən təsadüfən partlatmağa. Yox.
Deyən, ona görə yaratıqlar hansı cihazın üstünü bağlayabilirlər? Mənə elə gəlir ki, o daşları partlatmaq üçün xüsusi bir cihazdır. Baxaq yenə də. Nədir bu? Öfkə daşı. Bu nədir? Ateş bombaları. Qəşək! Qəşək! Xoşuma gəldi. Bu nədir burada? Heç. Bir nədir bundan ötə gəlmiş. Ham deri, qəşək. Orada deməli zincir... Bu nədir Allah? Evdir. Kimisə evdir orada. Ah, hasar arazada bax. Orada dok var ama elə görünür ki bloklanıb. Hiss elədim amıq, hiss elədim. Sən bizə güya ağıllısan da, sən məntiqlisən ha. Zor oğlansan ha. Deyəm, mənə maraqlıdır bu bombaları əldə partlayır yoxsa yox. Deyəsən yox. Amıq get, götünə deyəcək deyəkən. Qəşək! Zor elədik ki, düz elədik. Ora keçmək üçün kakraz quyruğa getməli idik. Daha doğrusu ora quyruğa gedən yol idi. Gəldi, yatdıq. Mən də deyirəm, niyə orada yoxdur başqa yerlərə. Burası baş tərəfinə ehtiyac yoxdur getməyə. Çünki orada Odinin gözünü görürəm. Köpoğlun gözü çıxsın. O tərəfdə görürsünüz, mal kimi dayanıb. Bəlkə baltanı atmaq olur ora. Bizdən atmağa yoxluyum, bizdən nə gedir? Çatmadı. Biraz yuxarı. Biraz bəlkə güclən göndərək. Yox. Biraz qabağa gedək. Gedə bildiyimiz qədər getmiş. Bir dənə də yoxlayaq. Getdim. Yox. Deməli, orada yaxına getməliyik arası. Nəsə bildim. Burada... Sən bu yaratı haqqında heç vaxt danışmamsan. Təcrübləndin. Deyir, təcrübləndin. Qoca bir adamın öz elədiyi səhvlərdən utanmasına görə. O da deyir ki, yox. Yəni, elə fikirləşdim ki, çoxdan ölübdür. Apparently the Aesir couldn't even be bothered to mercy kill it once it was no longer useful. Görünür ki Aesir tanrılar nəzərdə tutur. Not when we can save it. Uyda. Nəsə deyir ki, yəni tanrılar da deyir işləri bitəndən sonra işdir azad belə eləmiyiblər yəni. Belə məhkum eləyiblər ölümə. Deyir biz öldürə bilərik onu. Yəni deyir heç öldürməyiblər də yaratığı. Elə bilirdim çoxdan ölübdü. Sən demə tanrılar işlərini bitirəndə heç öldürməyib, heç dəyməyib, azad eləməyib, heç nə eləməyib, pus belə buraxıblar. Kratosa deyir ki, öldürə bilərik də. O deyir, düzdür, ruhdumdan quyruğa, dəyən, gözlər, çatarıq. Gedirik, işimiz bitmədi ki, gözlədən amıq. Resurs yığırıq. O, şey var ki, Mimir deyir ki, yəni xilas eləmək var ki, niyə öldürürük? Məncə də yəni. Elə bildim, burada damcı var. Orada damcı hasarın arxasındadır. Aha! Söhbət bilsiz nədir? Yadınızdadır, gəmidə gedəndə həmişə Mimir Odin'dan Thor haqqında danışırlar, hekayələr danışırdı. Oğlan deyir ki, bəs atam ola bilər yadından çıxıb, danış görüm o hekayələrdən yenə. O da deyir, atam bəlkə yaddaşı pisdir də, bəlkə təkrar eləyə hekayələri. O da kişi deyir ki, Kratos, mən təkrar ehtiyacım yoxdur, hafizəm yerində deyir, onlar gəldilər evimi bastılar, mənim üçün bəsdir bu. Move it. Şeydir. Kratos deyir ki, bəs yaxşı. Xilas eləmək işə yaramasa nə olacaq? O da deyir, başa düşmürəm. Necə yəni? Gedək görək nəyi nəzərdə tutur. Aha. İşdə birdən dirilməzdir. Tökülü belə.
Kaşar. Hop, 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 hop. Qüvvəti yaxşı qaldırmışıq deyə zirehlə. Belə babat döyə bilirik bunları. Növbəti sardadır. Demək ki, uçanlardan da yenə. Hayda. Uçanlara bu lazımdır. Bu sən yox. Digit. Hop. Vso. İmparatoriçanın gücü nə? İmparatoriçanın gücü nədir amıq? Belə şey var bizdə. Ah. Sən amıq hardan çıxdın? Digit. Digit istirahat elə. Aha, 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 aha. Hop. Nə babat dəydi? Davay. Elə bil qabaq tərəfini bişirdim qılınclarla, sonra söndü ki arxamı da biraz bişir. Çatmadı elə. Gəl bura. Digit. Şo öldü, ala nə tez öldü. Ha, yenə var. Aa, yox, yox. Belə eləyək. Nə qaldım bilmədim. Digit, sən də istirahat elə. Hop. Ax, ax amıq. Get. Get buradan. Düş, öl. Ay sağ. Nəsə rahat ölür bunlar bizə. Bizim silahımız güclüdür də, paltarımız adımız güclüdür ona görə. Belə, bu belə. Bu da belə. Hə, ölmədin. Atrey öldürsün səni. Belə. Qaydaq təzdən. Qapını açaq, nağdır. Nağdır. Nağdır, qapını açmaq lazımdır. Kim bilir, ölüb eləyərik, nə bilim. Vurub salarlar bizi xəritədən. O qədəm olub ki. Düzdür, bu oyunda olmayayım, no, ehtiyyədə gidin yaraşıqdır. Bilmək olmur, nə olar, nə olmaz. Deyən, bunu partlatmaq üçün bizə alət lazımdır elə. Alət dediyim şey gözdə. Alətdən orada yoxdur. Gözdə, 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 gözdə. Partlatmağa burada nəsə var. Dəm, o yandıran şey haradaydı? Burada. Hə, bunu götürüb ora aparacaq da heç bir şey. Götür, getdik. Mənə sadəcə maraqlıdır. Bunun sroku var, yoxsa bu belə sroksuzdur? Ah, vso, əla, bir əlimizdə apara bilirik. Deməli, indən sonra bilirik ki, belə bir şey olsa geri qayıdıb götürməliyik, çünki əlimizdə daşıya bilirik. Bomba partlamır, bomba əlimizdə olan vaxtı uça bilirik ora bura. Qılınclarla, yəni bir əlimizdədir bir növ. Amma başı yoxdur. Ya, yox, var imiş, aşağı salıb prost. Deyə, mənə maraqlıdır, burada nə var? Düzdür, biz ona açan kimi qırılacaq, oradan o tərəfə keçə biləcəyik. Amıx, gözlə, həyəcanlanma. Skiyafa, gözlə, skiyafa zad eləmə burada, elə gözlə. Quyruğu da bağlı olmalıdır, ha? Oha, quyruğu nə boyda da, la? Nəysə, deyir o tərəfə gedək. Ox, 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 kayf. Kayf, kayf, kayf. Bu arada mikrofonu... Oy, bu nədir? Qılınc işarəsini gördüm bir anlıq. Gördünüz də siz də yəqin ki. Hə, bax. Bura nədir belə? Dayan, ala. Nəsə, burada qəşən şeylər var. Bunu belə elə. Fısıldayan levha. Bu nə dala? Fısıldayan kalkan ekrentesi. Qışqırtma röndü. Gözdə. Gözdə, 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 gözdə tərpənərsən.
iradə yöründüyü, savaşırkən yüksək şans oranının ölkə artışı. Hə, bu bizdədir, bu da qışqırtmadır, bunu qoşduq. Qaşək, qaşək, qaşək xoşuma gəldi. Əla, azadsan. Nə olur? Bəlkə biraz cəsarətləndirək. Məni yaratıqla göz-gözə gətirə bilərsən. Gedək göstərək də, göz-gözə aparaq sən, gözlə. Burası birinci səbir ol. Buna baxın, havada burada nədir bu? Krevetkalar uçur, nədir bu? Bu nə olan şeydir belə? Yox, şimdilik buna bir şey yapamayız gibi, hə? Bu nədir ki, buna bax. Havada nəsə qəribə parçalar uçur. Deyir, indi heç nə eləyə bilmirik ona. Yəqin ki, bizə xüsusi bir alət lazımdır bunu eləmək üçün. Burası bura xəritə, ayda, bunu bura necə yaddaşda saxlayaq? Nəsə, yadınızda siz saxlayarsınız. Xəritədə göstərib balinanı, hə. Davay, sal bunu. Getdik. Mən elə gəlir ki, yuxarıda heç nə qalmadı day. Getdik balina ilə göz-gözə. Bu varlıq. Nəsə deyir, bu yaratıq da mədənlərdə deyir, Mimir eləsə belə Odinin günahıdır. O da deyir ki, çox da fərq eləməz, amma yenə də sağ ol. Yəni uşaq ürək dirək vermək istəyir ki, Mimir, yəni özünü şey eləmə də çox. Cavan idin, nə bilim, Odin köpü oğluydu. Bir gözü yoxdur, buna bax. Yəni cızılıb, görsün, zədərlidir, bir gözü görmür. Buradan o tərəfə gedə bilərik. Mədən budurmu? Hə, bu tərəfə düşməliyik artıq elə. Al, göz səviyyəsi. Nə arayacaqın? Üzündən öpəsən. Kiket, yaxşı dəyişik. Bizə baxa, bax. Get, davay get yoluna deyir. Tərpənmir. Niyə tərpənmir ki? Zincirlərinə alışıbdır ona görə. Ola bilməz deyir. Yox, düzəldə bilərik bunu. Qovalasaq, qorxutsaq. Yəqin ki. Sən düzəldə bilməzsən durumu deyir. Sadəcə yaxşılaşdıra bilərsən. Nə oldu ala? Sub sıxırdı. Üzünə vuran rüzgar xoşuna getdirir. Hiss edirəm. Ümid edirəm ki, biraz rahatlayar. Amma yetməz. Bu kifayət deyildir. Nə zaman kifayət oldu ki? Çox kədərli momentdir. Çox kədərlidir. Yəni, bir növ elədiyimiz bəzi səhvlər nə qədər də düzəltməyə çalışsaq, düzəlməyəcək. Çox, sadəcə yaxşılaşdıra bilərik vəziyyəti. Və həyat budur. Zincirin yükü tamamlandı. İyiliklər, qəşəng. Kədər. Yeni irfan. Bu. Ümid eləyirəm ki, nə vaxtsa bu tərpənər gedər yoluna çıxıb üzüb gedər də, yəni öz yoluna davam eləyər. Belə qalmaz. Ya, Thordan Odin hekayələri istəmirəm, bəsdir, mazgirdilər onlar. Tamuru bilirik də, Tamurun meydini Midgardda saxlayıblar. You speak of your deed with shame. Do you regret not allowing Odin to kill them? I don't. Mən. Nəysə deyir, keçmişindən utanıb danışırsan, deyir, buraxardan ölərdilər də. Məncə Mimirə ağıllı bir dərs keçməyi planlaşdırır Kratos. Yavaş-yavaş gətirir ora. Bu nədir, qıra bildik bunu. Hala çox belə şeylər var, mexanizmlər. Rampa. Dəmək, ora çıxa bilmirik, oranı salmaq lazımdır təpik vurub. Bu qırmızıdır.
Görürsen bun... Yox. Deməli ora bombayla getməliyik. Aha, lifti belə sala bilirik. Onu bildiyim. Onda bunu qaldırmağın mənası nə idi? Aha. Buradan düşə bilmirik, hə? Düşməyin mənası yoxdur onsuz da, hə? Aşağı düşmüyorlar. Bak, görürsünüz oradan. Aşağıdakı sandığı götürməyin bir yolu var, yəni. Bunu bildik. Ora çıxandan sonra oradan aşağı düşə biləcəyik. O geri yoldu. Burada geri yoldu. Tərəfdən heç bir şey yoxdur. Balığın gözünün yanında quş var. Onu da vurmaq lazımdır. Fürsətimiz olanda. Neyse, getdik. Tam olmadı deyir, hə? Tam olmadı. Başa düşdüm. Başa düşdüm, Mimir. Başqa söz deməyə ehtiyacın yoxdur. Yox, biraz aşağı. Vso. Tam yerində daha məncə. Məncə də. Yetdik. Aha, o partlayan bir şeydi, bax. Partlat görüm. Oha! Yazı uşağı ölmüşdü, hə. Aa, o tərəfə düşmək olmur. O tərəfə düşmək üçün... Aaa! Köpolun texnologiyası. Vso, başa düşdüm. Dalaşağı amıq, durun. Dur, dalaşaq. Dur, dalaşaq. Aha, zəmini deyir, burada yer var imiş qırmağa. Yaxşı, aşağı düşəcəyik deməli. Düşməyinə düşək də mən istəmirəm burada nəyisə qaçıraq. Ona görə birinci yuxarı çıxaq. Onsuz da yuxarı çıxmalıyıq. Dalaşaq! Dur, dalaşaq. Yox, ölüb. Dur, dalaşaq amıq. Yox, ölüb o da. Deməli, bu geri yoldur. Buradan o tərəfə tullanmaq üçün şeyi sala bilərik aşağıdakını. Bu nədir? Aha, bu qapıdır. Nə yaxşı dedin, ha, denən septim. Qapıdır bu. Görmədik, yaxı, bilmədik. Diyan. Buradan aşağı getmişikmi? Sən orada qalmışsan, sən niyə buradasan? Gözlə, buradan gəldi elə. Ha. Deməli ora düşmək üçün, bu sepli şeyi aşağı salmalıyıq bir kursda. Onu da eləmək üçün artıq biz aşağı salmışıq şeyi, yolu. Baxın, indi onu belə eləyəcəyik, baxın. Yadımızdan çıxmamış eləyək. Bir dənə də aşağı sal. Yo, aşağı. Vso. Amma bir dəfə də yuxarı çıxmalıyıq elə bilən. Deyir, daha yuxarı lazımdır ki, oradan tullanıb zəmini qırasın. Bax oranı. Onun üçün də geri daha yuxarı çıxam. Ya da ki, o tərəfə çıxam. O tərəfdə də yer var, bu tərəfdə də yer var. Bunlar nağarır. Gözlə, bu tərəfdən keçdi içəri. Burada nə var? Hə, bir şey başa düşdüm. Barıt bankasını başlatdıq. Buradan yuxarı düşmüş yonsuz da. Qır bunları. Hey, yuxarıya bax. Haramıq. Haramıq, yuxarıda nə var? Nə var yuxarıda? Buranı mı deyirsən? Aha. Deyir, bəcə cücələr özləri bu mədəni bağlamaq cəhdləri eləmədilər, deyir, elədilər. Burası deyir, öldürdülər onları. Sadə və qısa və niyyət. Buradan yuxarıya çıxmaq mənası varmı? Davay. Əşşək. Oha, dedim də kimsə var burada. Düş suya biraz çim-çim elə. Bax, bu bizim yeni öyrəndiyimiz şeylərdən biridir, bax. Dayanmadan pası birini götürür, zərbə vurur. Bir dənəsi olanda eləmək olar. Çox olanda məqsədə uyğun deyil. Bizim nə qədər gümüşümüz var? Bəlkə nəsə bir gücü alaq yeni. 92.
Ne kadar pulumuz var? 5000? Vay. Başa düştünüz de Atreus. Gözde Atreus yaxşı oğlandı. Qoy Atreus'a bir şey alaq. Gel bunu alaq. Aa. Buna gümüş lazım değil. Dəyişiblər burada deməli bunlar. Aa. İndi çatdı mənə. Gümüş bura sərf olunmur. Bura tepə sərf olunur. Tepə də Kratos da ayrı, da Atreus da ayrı. Ona görə də Atreus artıq biz xərc tökməyəcəyik. Atreus müstəqil oğlan olub. Aa, nə zor temadır o. Bax, qəşəng temadır. No, hələ ki gücü çatmır. Hələ ki imkanı yoxdur. Bax, bu zor temadır. Bu xoşuma gəldi. Bunu mən tam tutmamışdım, görməmişdim. Ya doğrusu oxumamışdım, fikir verməmişdim. Nə istəyirsiniz adlandırın bunu. Aa, bu superdir ki. Vəhşi bir balta saldı, yapışır, zırhlıdan zayıf düşmandır. Bu zor temadır. Bunu alaq. Aa, 10 dəfə kullansam mənə bonus verəcək. 15 dəfə bunu kullana bilərəm. Bonus verəcək mənə. Bu nədir? Düyməni basılı tutub baltaya yerə sürtərək kopardığınız parçaları irəli doğru fırlatın. Bu da qəşəng söhbətdir. Bunu 15 dəfə fırlatmaq lazımdır. Bu nədir? Aha, bu zor temadır. Deyir buzun oyanışı. Buzağı basılı saxlayanda xüsusi bir şey açılır. Aha, bu da yaxşı temadır. Bu nədir? Bu yaxşı söhbət oxşuyur. Amma bunları ancaq təsadüfən eləyə biləsən. Yəni inanmıram ki onu hədəf şəklində eləyim. Nəysə, baltanı dibinə qədər yaxşılaşdırdıq. Burada çox şey aça bilmirik. Görürsünüz, deyir ikinci səviyyə lazımdır. İkinci səviyyə üçün də gerek gedək cücələr gücləndirsin bizim silahı. Gücləndirsinlər, şey eləyək. Açarıq. Sonra devam edelim. Devam edelim, devam edelim. Telefona baktım bir anlık. Bu nədir? Nəsə yazı var burada. Nə yazıblar bunlar? Ooo, etkileyici. Yeni run okundu götürdükən. Neyse, neyse. Hansısa bir cüzdə deyəsən orada yazı yazıb ki, mən 20 dənə parçalamışam burada düşmən. Bak bura. Bu işe yarayabilir. Ne işe yarayabilir? Bak buranı deyirdim. Bak görürsünüz. Bura keçmek için yaxşı vaxtında onu aşağı saldım. Yoxsa təzdən yolu qayıt. Onu sal aşağı. Sonra nəm. Düz yuxarı qalxmadık indi təzdən. Sırf o şeyi kaldırmaq için çıxdıq biz yuxarı. Bak buradaki ortanı. Ona göre buradan qaydaq yuxarı. Haradasa diviziyeni görürüm, hiss edirəm. Yaxşı, buradan sonra nə? Ora çıxmalıyıq, orası məlum. Getməliyik. Aa, aa! Gözü o nədir orada? Aha, lap orada çata bilməliyim. Bildim, amıq, bildim. Ağıllısan da, dünyadan ağıllı insan da axı bu. Davay, sal gör, qaldır onu yuxarı. Bir dənə də qaldır. Dibinə qədər qaldırdın mı? Məncə bu qədər. Hə, məncə oldu deyir. Məncə doldu, orada sandıq görürəm. Qəşək. Buradan bir dənə bunu aşağı salaq. Elə də çətin deyilmiş. Yəni də bütün işi mən eləm də təbii ki çətin olmayacaq. Səni basıb işlətsəydim ağlayardım burada. Hoppan. Hoppan amı hoppan. Aha. Aha aha aha. Gəldilər. Aha. Bak bunu yeni açmışıq, baxın. Zor temadır məncə, ha. Bunu 15 dəfə eləsək bizə bonus verəcəklər. Pul şəklində.
Ya da ki TP şaşırdı, bilmiyorum. Aha, burası biraz yavaştı. Ne mənada yavaş. Bu belə. Aha, aha, aha. Bu da yaxşı söhbətdir. Gördünüz? Aha, aha. Bunu 15 dəfə eləməyə çalışıram, bizə şey versin. Naliyyət versin. Ya naliyyət ya pul verəcək, indi bilmirəm. Aa, yani demin de eyni hərəkəti niyə spamlayırsan bayaqdan? Bu nədir? Yerdə daşıydı, qanıydı, yaratıq parçaları. Aha, amıq. Kratos TP. Neyse, yaxşıqa şey. Götür bunu. Parçala davay buraları. Hop, bir dənə belə. Oh. Qəşək. Şu. Həll oldu. Kaş da bununla həll olsa. Az qardın açdığı yaralar bununla qalmır. Yapdıqlarına yaşamayı öyrən. Elədiyin şeylərlə öyrən deyə yaşamağı. Dərd eləmə deyir onu. Tamamlandı. Aha, neyse, bu yenə yekə başlıq eləyir. Deyir, tapdığın şeyləri apar Brokk və Sindri'yə. Onu bilirəm, onu sən deməsən də bilirəm onu da. Aha, bunu yuxarı bir də qaldırsam. Aa, səhv başa düşdüm. Bir də qaldırmalıyam. Bir də qaldırmalıyam bunu yuxarı. Oy, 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 düş, düş, düş. Bunu biraz böyle çek. Yo yo, yuxarı, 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 yuxarı. Belə eləyirik. İyi, o qarşıdakı divarı qırırıq. Orada çünki sandıq var, önəmli. Sarı sandıqlar ən qiymətli sandıqlardır. Bundan belə. Bundan da gəlibə belə. Vaxtında sıfırı da basmalıyıq. Şart. Oha, zor. Məncə də zor. Aha. Cöldürün borası, hafif runik saldırı, qəşək. Bu ayazlamadır. Bu sersemlət verir, buz verir, hasar verir. Bu hasarı iki dəfə verir, buz bir dənə verir. Yox, gəlin bunu götürək hələ ki. Qaldıra bilirik. Ah, Kratos'un tepesi lazımdır buna. Ay, içinə bəhməz. Düşdük. Yox, qutardı missiya. Neyse, burada ha. Neyse, şey, Mimirə biraz ders verdik ki, yaşadıklarından, elədiyin şeylerle yaşamağı öğren. Her şeyi düzeltme olmayacak onsuda yani. Aslında düz deyir. Burada müəyyən bir balans var aslında. Yani bazı şeyler düzeltme olur, bazı şeyler yok. Düzelte bildiklerini düzelt, düzelte bilmediklerine göre de narahat olma yani. Olan olup keçen keçir. Yani narahatlıq hava çox təmizdir deyir. Platformalar platformalar bağladıq deyə hava daha təmiz olub. Düzdür. Məncə daha belə sarıntıl şeylər keçib. Tamam, burada quş, nəysə, quşa dəymirik. Getdi şeyin yanına. O nə də düjulnurdu, nədir də nə nəysə gədən adı nədir, sonra gedirik. Ha. Na, o cinin hekayələrindən danışdır. Groya var idi. Ragnarok'un kahini. İlk dev Mimir. Nezara gedirik buradan. Hmm.
That remains a mystery. Well, admittedly, it sounds like the Aesir god's dream. Ah, but enough of that for now. Neyse, danıştıq şeylərdən. Mimir danışdı bayaqdan ki, nələr nə qələtlər edib orada. Tordan Odin. Всё, bura da gəldiyimiz yer, gəlməli olduğumuz yer. Bura nədir belə? Fikir verin, biraz daha təmizdir. Ha, Durlinin yanına gedirik. Ümid edirəm platformaları düzəldə biləcəyik. Bura gəlməliyə. Mən elə bildim o tərəfə getməliyik. O tərəf deyilmiş, buraymış. Güvənlik burası buradır mı? Nəysə, yuxarıda deyir, bir barmaq üstündə sallaşan yazı onu göstərir, deyir, o təsiratı verir. Baltanı qaytar, getdik. Mənim yadımdan çıxmışdı vəşi, balta haradaydı. Baltanı yəqin göstərəcək ona ki, balta bax, mənim baltadımdır. We're looking for Durlin. Durlin axtarırıq deyir. You have an appointment? Görüşünüz var deyir. Təyin eləmişdiniz saat. Randevunuz var. Amıq, randevunu sənin. Yox. Buraya randevu ilə gəlirlər. Növbə götürmək lazım deyir buraya gəlmək üçün. Oh. Here to collect on something, pal. Think providing a severed head around on your hip is going to scare me. Nə kəsib başlar falan nəmlə. Deyir ki, oğurluğa gəlməsən, bu kəsib başına zadan gəlməsən məni qorxutmağa falan zırtpırt nəsə əlavə şey də dedi, onu da tutmadım. Odinin məhkumunu axtarırıq deyir. Bir mədəndə gizlədilir. Dostumuz dedi ki, kömək eləyəcək. O balta. Baltanı hardan götürdünüz deyir. Ha, Feyni doğradın sən amıq. O mənim arvadımdır. İdi. Ha, bunu görmüşdüm. Bunun belə bir köməkçisi var. Adı şeydir, yanındakı otopusun adı oktopusdur, nədir? Onun adı Yameke, nəsə qəribə şey. Yameke qıdasaydı. Yameke-dir, nədir? Orada nəsə qəribə yazıb. Deyir, biz də onunla fikirləşirdik ki, ayda, şeydən, üsyandan sonra hara getdi də bizimki, yəni fey. Başı görsən yarığı, hüsran. Fey öldü. Ayda, üzündəki şeyə baxın, kədərə. Hiss olunur. Yaxşılar ölür deyir. Sağ qalanlar da onun qiymətini ödəyir. Təəssüf ki, məhkum məsələsində sizə kömək eləyə bilməyəcəm. Amma Odin və Svartalfheimi asirlərdən xilas eləməyin başqa bir yolu yoxdur onda. Mən daha Odinin ayağına dolanmıram da deyir yəni. Yücə babanın. Durun. Gitmədən öncə. Ah, peçat vur. Çernil atdı ora. Burada peçat qoydu. Götürün bunu. Bu nədir ki? Cəza. Sənə amıq. Deyir ki, cərmədir o, deyir. Nə cərməsi? Deyir, yarı çürümüş kəsik başla gəzdiyiniz üçün, Odinin adını çəkdiyiniz üçün və gəlib masamın üstünə sıçdığınız üçün, yəni masamın üstünə qoyduğunuz üçün. Cəza mı? Müsait olanda ödəyərsiniz, yaxşı mı? Amıqsan, sən o kalmarınla, pivə ilə basacam sənin kalmarını bir dəqiqə. Atırı östərəm, xiyardır. Amıq, sən ves nəsilini doğrayaram ha. Salam. Ofisimdən rədd olan söhbətinin harasını başa düşməndiniz? Adı dinirdi onu, yemək. Ha, təbii ki. Thank you. Təşəkkürlər. Düşünürəm.
Tyrion serüveni Dürlin'in bürosundan iskeleye çıx, iskeleye çıx. Şey öyle Dürlin'e buna göre geldik görüştük. That head better not be leaking his decay all over my floor. O kellen... Ooo hala da danışır deyir. Ona bak dinle, ona bak dinle de o şeyin adı. Biraz da tanış gelir deyir. Haa deyir çok tez görünen üzə sahibim. Getməliyik. Neyse Mimir'i təxmini tanıyan fason elədi ama Mimir palit eləmədi. Getdik. Deyir ondan pislik zat tökülsə yerə yani təmizləyin. Oha, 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 gör kimler var. Hey, bu ceza değilmiş ha deyir. Sırası değil, düşman var qabaqda. Aaa, kağızdaki ceza değilmiş. Kağızdaki nəsə bizə yazıbdı. Yəqin Odin'in gözleri var. Palit eləməsin deyir, təhlükəyə atmasın deyir özünü. Demədi açıq aydın ki nədir. Bunu nə elədim ki indi? Kəpənək kimi açıldı ora. Gəl nə davay. Oha. Oha, gözləmirdim, gözləmirdim. Balta. Balta belimdəydi axı. Elə nə oldu? Başlayan kimi sıçdılar ağzıma. Nə oldu? Bütün əsəbim çorladı. Aha yenə hardan çıxır bunlar? Oha amxa bax. Bunu onda belə eləmək lazımdır. Bunu treylerdə görmüşdüm. Belə eləyirik. Gətirir özümüzə. Bu da belə. Atıraya bak, əməli başda dalaşır. İyi getdi. Kimsə var burada? Hə, bunlar var. Aha, telefonu çalmışdım az qala. Bu da belə. Bir tane də var bunu. Baltanı götür. Oha, nə babat idi o. Şo, gördünüz? Bronz nə bilim nəyi verdi bizə. Gördünüz? Onu, bunu işlətdik. Bronz verdi. Biraz da istifadə eləsək. Daha çox şey verəcək bizə nəysə. Bilmirəm nə verir. Yalandan istifadə edirəm də. Ha, qutarmadı düşmən. Gəl çıx görüm amma. Yerdə bənövşəyi nəsə var. Parça şar. Yaratıq parçası deyəsən. Nə qədəmsiz, yəsiz. Oha, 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 oha. Xoşuma gəlmədi elədiyiniz. Yaxşı eləyirsən amma... Yaxşı eləyirsən amma düz eləmədim. Bax, xoşuma gəlmədi. Niyə yaxşı eləyirsən? Çünki daha eləncəli olur eləyəndə. No, yenə də. Aha! Sənin ananı! Get buradan. Daşım da yox deyə ölsəm. Gözü can götürüm. Sox çibə. Tüpürmə. Sən kim əl qaldırırsan? Mən uşağıma əl qaldırırsan sən. Ona ancaq mən əl qaldıra bilərəm. Belə. Sən belə. Birinizdən can çıxsa yaxşı olar. Aha. Gözləyirdi mən tərpənimi. Bu belə. Düş görəm ə. Amıq. Digit. Nə qədəm çıxdı bu köpək uşağı. Kratos da bezdi. Görsünüz yaxşı deyir. Nə deyirdim? Məncə qalibə yolu tərif eləmiş. Düzə bizə xəritə mi vermiş? Hə, bir növ. Deyir amma burada dağın arxasında deyir bir mədəni göstərdi. Dürlün bizə yardım eləyib. Hər kəs balta və ya oxla dalaşmaz deyir. Hmm.
palet eləmədi də bizə kömək elədiyini. Yəqin ki Odinin gözləri var, qorxur ona, yəni narahat olur. İstəmir problem olsun. Bunları eləməyin məqsədi nədir? No eləyirəm. Tak şaqqa şaq kimdir mənə narahat eləyən? Aha. Bax 2 dəqiqə gözləyərlər eyb yox. At görüm bunu. Məqsəd nədir? Prosta partladıram yəni. Heç bir məqsəd yoxdur. Buradan. Buradan. Ha oradan bir dənə də yer var. Bilmirəm niyə edirəm. Prosta var deyə eləyirəm yəni. Ümid edirəm ki, nəsə faydası deyəcək bunu eləməyin. Yəni, gəlin bir dənə buraları incəliyək. Buraları incəliyək. Burada da bir dənə var. Aha, onu başa düşdüm. Bunu başa düşdüm. Bunu da başa düşdüm. Bu da belə. Gözdə görüm buradan. Buraya getməliyik. Yol bizə tərif olub bu tərəfə. Leviathan baltası yox. Ha, yol bu tərəfədir. Bu burayla bu belə getməliyik. Burada məbəd var. Ey mədən. Ay məbəd nədir? Mədən. Mədənə getməliyik. Bizə yolu tərif eləmiş. Maraqlıdır. Sadəcə mənə maraqlıdır bu şeyləri niyə saldım mən qırıb? Bunları bax. Məqsəd nə idi? Mən buradan çıxdım. Buradan nə isə bütün yığdım mı hər şeyi? Siz ondan əmin olmağa çalışıram ki, yığmışam mı buradakı hər şeyi? Qaçırmaq istəmirəm heç nəyi. Çox güclü şəkildə oynamaq istəyirəm. Çox belə detallı şəkildə. Bunu da partlat görüm. Uf, nə zor deyə bir raket atsın. Buranı götürdüm, buranı şey elədim, buranı da şey elədim. Bəbdən baxım görüm qarşı tərəfə. Bura babşam konkret oldum. Yola mədənə gedən yoldur. Bu tərəfdə a. Partlat görüm bunda. Call of Duty oynayıram elə bil. Burada nəsə qırılan bir şey var? Yox. O tərəfə gedə bilmirik. O tərəfə amma fikir verin yol var. Oradan da o tərəfdən yol var. Arxa tərəfdə nəsə körpü yoxşa bir şey var. Neysə bu yolun da gerek burayla devam edelim. Məncə bu bölümü burada bitirmək vaxtıdır. Əvvəlki bölümə nisbətdən biraz qısadır. Haradasa 5-10 dəqiqə. Amma məncə okeydir. Mən sizlə burada sağollaşıram. Növbəti bölümdə yəqin ki gedirik mədənə çürü xilas eləməyə. Əgər çür sağ qalıbsa təbii ki sağ qalıb bilirik. Bunu artist eləməyə ehtiyac yoxdur. Kratos bilmir də hələ. Gedirik çürü xilas eləməyə və oradan sonrası bilinmir nə olacaq. Mən sizinlə burada sağollaşıram. Bir daha xatırladım ki, sponsorumuz Kral Games'dir. PlayStation, Steam oyunları ala biləcəyiniz sərfəli bir online dükan. Mən sizinlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək.